Salam əziz şagirdlər, hər birinizə salamlayıram. Bu videoda 4-cü sem namazov çalışmalar kitabından səhifə 83-də olan misalları izah edəcəm. Səhifə 83-də uzunluğun ölçülməsi, təxmini ölçülərə aid misallardır. 8-ci misal: Tələb olunan ölçü vahidlərinə qədər yuvarlaqlaşdırın. A variantında deyir ki, ən yaxın santimetrə qədər. Birincini yazaq. 87 millimetr. Biz tapmalıyıq ki, 87 mm neçə santimetrə daha yaxındır? Bunun üçün əvvəlcə yadımıza salaq. 1 santimetr neçə millimetrdir? 1 santimetr 10 millimetrdir. Yəni santimetrdən millimetrə keçəndə 10-a vururuq. Və ikisinə. Millimetrdən santimetrə keçəndə isə ona bölürük. Deməli Biz 87-ni onluqlara qədər yuvarlaqlaşdırmalıyıq. Artıq siz yuvarlaqlaşdırmanı bilirsiniz. Ona görə yazırıq. Onluqlar mərtəbəsində 8 dayanır. 8-dən sonra 7 gəlir. Deməli 8 bir vahid artacaq. Olacaq 9. 7 isə 0-a çevrilir. Olur 90 mm. İndi 90 mm-i santimetrə keçsək 10-a bölməliyik. 10-a böləndə olacaq 9 sm. Yəni 87 mm 9 sm-ə daha yaxındır. Baxın, bunu açıq şəkildə belə yazsaq. 87 hansı iki yuvarlaq ədəd arasında yerləşir? 80 ilə 90 arasında. Yəni 80 mm ilə 90 mm arasında yerləşir 87 mm. Bəs hansına daha yaxındır? 80-ə yoxsa 90-a? Əlbəttə ki, 90-a daha yaxındır. Deməli bu təqribən bərabərdir 90 mm-ə. 90 mm-dən santimetrə keçmək üçün 10-a bölürük. Olur 9 sm. İndi ikincini yazaq. 143 mm. Yenə santimetrə keçmək üçün əvvəlcə bunu onluqlara qədər yuvarlaqlaşdırmalıyıq. Onluqlar mərtəbəsində 4 dayanır, 4-dən sonra 3 gəlir. Deməli 4 dəyişməyəcək, olacaq 140 millimetr. Santimetrə də keçmək üçün isə 10-a bölürük. Olur 14 santimetr. 3-cü 967 millimetr. Yenə onluqlara qədər yuvarlaqlaşdırırıq. Onluqlar mərtəbəsində 6 dayanır, 6-dan sonra 7 gəlir. Deməli 6 1 vahid artacaq. Olacaq 970 millimetr. Ona da bölsək olacaq 97 santimetr. B variantına baxaq. B variantında deyir, ən yaxın metrə qədər yuvarlaqlaşdırın. Birincini yazaq. 283 santimetr. Əvvəlcə yadımıza salaq. 1 metr neçə santimetrdir? 100 santimetrdir. Metrdən santimetrə keçmək üçün 100-ə vururuq. Santimetrdən isə metrə keçmək üçün 100-ə bölməliyik. Deməli biz 283-ü yüzlüklərə qədər yuvarlaqlaşdıracağıq. Yüzlüklər mərtəbəsində 2 dayanır. 2-dən sonra 8 gəlir. Deməli 2 1 vahid artacaq. Olacaq 3. 8 ilə 3 də 0-a çevrilir. 300 sm. Təxminən 300 sm-ə bərabərdir. İndi 300 sm-i də metrə çevirmək üçün 100-ə bölürük. Bu da bərabər olur 3 metr. İndi ikincini yazırıq. 3 metr 47 santimetr. Bunu yuvarlaqlaşdıraraq da tapa bilərik. Şifai də tapa bilərik əslində. İndi mən sizə hər ikisini göstərəcəm. Yuvarlaqlaşdırma ilə tapmaq üçün əvvəlcə bunu santimetrə çevirək. Santimetrə çevirsək olacaq 347 santimetr. Sonra yenidən yüzlüklərə qədər yuvarlaqlaşdırırıq yüzlüklər mərtəbəsinə 3 üç dayanır, üstün sonra 4 gəlir. Deməli 3 dəyişməyəcək. Olacaq 3, 4-dən 7-də 0-a çevrilir. 300 sm. Metrə də keçmək üçün 100-ə bölürük. Olur 3 metr. Yəni cavab 3 metr olur. İndi bunu sifahi necə həll edə bilərik? Yəni yuvarlaqlaşdırma aparmadan. 3 metr 47 sm hansı metrlərin arasında yerləşir? 3 metr ilə 4 metr arasında yerləşir. Burada 3 metr 47 santimetr. Bu 3 metr 47 santimetr hansına daha yaxındır? Əlbəttə ki, 3 metrə daha yaxındır. Deməli, bu təxminən 3 metrə bərabər olacaq. İndi 6 metr 17 santimetri gəlin baxım bu qaydada hesablayaq. 6 metr 17 santimetr. Təxminən neçə metrə bərabərdir? Bu 6,17 metr 6 metr ilə 7 metr arasında yerləşir. Bu da 6 metr 17 santimetr. Bəs hansına daha yaxındır? 6 metrə daha yaxındır. Deməli bu təxminən bərabər olacaq 6 metrə. İndi C variantına baxaq. Deyir ki, ən yaxın kilometrə qədər yuvarlaqlaşdırın. Birincidə 5 kilometr 360 metrdə Əvvəlcə yadımıza salırıq. 1 kilometr neçə metrdir? 1000 metrdir. Deməli, kilometrdən metrə keçəndə 1000-ə vururuq və tərsində, metrdən kilometrə keçəndə 1000-ə bölürük. Yəni bizə ə, metrlə verilən ədədi kilometrə keçmək üçün 1000-ə bölməliyik. İndi baxırıq. Əvvəlcə bunu biz metrə çevirərik. Olur 5360 metr. İndi bunu 1000-ə böldüyümüz üçün minliklərə qədər yuvarlaqlaşdırırıq. Miniklər mərtəbəsində 5 beş dayanır, 5-dən sonra 3 gəlib. Deməli 5 dəyişməyəcək. Olacaq 5, arxasındakılar sıfıra çevrilir. 5000 metr. İndi 5000 metri də kilometrə çevirmək üçün 1000-ə bölürük. Olur 5 kilometr. Yəni bunu bayaqçı kimi də yaza bilərik 6 metr 17 santimetr kimi. 5 kilometr 360 metr 5 kilometr ilə 6 kilometr arasında yerləşir. Və 5 kilometr 360 metr 5 kilometrə daha yaxındır. Yəni təxminən bu 5 kilometrə bərabərdir. İkincini yazaq. 16783 metr. Bunu kilometrə keçmək üçün əvvəlcə minliklərə qədər yuvarlaqlaşdırırıq. Miliklər mərtəbəsində 6 dayanır. 6-dan sonra 7 gəlir. Deməli 6 1 vahid artacaq, olacaq 17, arxasındakılar da sıfıra çevrilir. 17000 metr. Bu da bərabər olur 1000-ə böləndə 17 kilometrə. Təxminən 17 kilometrə bərabərdir. Və sonuncu 9 kilometr 175 metr. Bunu da yuvarlaqlaşdırmadan istifadə edərək həll edək. 9 km 175 m metr, 9175 metrə bərabərdir. Hələ ki burada bərabərlik işarəsi qoyuruq. İndi bunu təqribən bərabərdir minliklərə qədər yuvarlaqlaşdıracağam. Minliklərə qədər yuvarlaqlaşdırsaq Milykliklər mərtəbəsində 9 dayanır. 9-dan sonra 1 gəlir. Deməli 9 dəyişməyəcək, olacaq 9 min metr. Kilometrə də keçmək üçün 1000-ə bölürük, bərabər olur 9 kilometr. 9-cu misal. Tələb olunan vahidlərlə təxmini ifadə edin. Birincini yazaq. 8672 metr təqribən bərabərdir. Deyir, neçə kilometrə bərabərdir? Biz metrdən kilometrə keçmək üçün hansı mərtəbəyə qədər yuvarlaqlaşdırdıq? Minliklər mərtəbəsinə qədər. Deməli, bunu minliklər mərtəbəsinə qədər yuvarlaqlaşdırmalıyıq. Minliklər mərtəbəsində 8 dayanır, 8-dən sonra 6 gəlir. Deməli, 8 bir vahid artacaq, olacaq 9. 9000 metr. Kilometrə də keçəndə 1000-ə bölürük olur 9 kilometr. Yəni bunu yazmaya da bilərsiniz. Birbaşa 9 kilometr yaza bilərsiniz. 2-ci 8 metr 75 desimetr. Bu təqribən neçə metrə bərabərdir? Bunu tapmaq üçün baxın, burada 8 metrimiz artıq var. Bu 8 metri olduğu kimi saxlayırıq. İndi 75 desimetr təqribən neçə metrdir? Onu tapmalıyıq. Eləlik ki, 1 metr 10 desimetrdir. Desimetrdən metrə keçmək üçün 10-a bölməliyik. Yəni biz 75-i onluqlara qədər yuvarlaqlaşdırmalıyıq. Onluqlar mərtəbəsində 7 dayanır, 7-dən sonra 5 gəlir. Deməli 7 bir vahid artacaq, olacaq 8. Yəni bu 75 desimetr təqribən 8 metrə bərabərdir. İndi 8 metrdən də 8 metri toplayanda olacaq 16 metr. 8 metr 75 desimetr təqribən 16 metrə bərabərdir. 3-cü 9 desimetr 27 santimetr. Təqribən deyir, neçə desimetrə bərabərdir? Yenə eyni qayda ilə. 9 desimetr olduğu kimi saxlayırıq. İndi 27 santimetri neçə desimetr olduğunu tapaq. 1 desimetr 10 santimetrdir. Yəni santimetrdən desimetrə keçmək üçün 10-a bölməliyik. Bu o deməkdir ki, biz 27-ni onluqlara qədər yuvarlaqlaşdırmalıyıq. Onluqlar mərtəbəsinə 2 dayanır. 2-dən sonra 7 gəlir. Deməli 2 1 vahid artacaq, olacaq 3. 3 desimetr. Artıq yana desimetr yaza bilərik. Bunları da toplayanda eləyir 12 desimetr. 9 desimetr 27 santimetr təqribən 12 desimetrə bərabərdir. 4-cü 929 santimetr təqribən deyir neçə metrə bərabərdir? Santimetrdən metrə keçmək üçün 100-ə bölməliyik. Yəni bu o deməkdir ki, biz 929-u yüzlüklər mərtəbəsinə qədər yuvarlaqlaşdırmalıyıq. Yüzlüklər mərtəbəsinə 9 dayanır, 9-dan sonra 2 gəlir. Yəni 9 dəyişmir. Olur 900 santimetr açıq şəkildə yazıram. 900 santimetri də metrə keçmək üçün dedik 100-ə bölürük. 900-ü 100-ə böləndə 9 düşür. 9 metr. 929 santimetr təqribən 9 metrə bərabərdir. 5-ci 25 santimetr 12 millimetr. Neçə santimetrə bərabərdir deyir santimetri olduğu kimi saxlayırıq. 25 santimetr. İndi 12 millimetr təqribən neçə santimetrdir? Onu tapaq. 1 santimetr 10 millimetrdir. Yəni millimetrdən santimetrə keçəndə 10-a bölməliyik. Bu deməkdir ki, 12 millimetri biz onluqlar mərtəbəsinə qədər yuvarlaqlaşdırmalıyıq. Onluqlar mərtəbəsində 1 bir dayanır, 1-dən sonra 2 gəlir. Deməli 1 dəyişməyəcək. 12 mm təqribən bərabər olacaq 1 sm-ə. Bu da bərabərdir. 25-lə 1-i topluyuruq, bərabər olur 26 sm-ə. Təqribən 26 sm bərabərdir. Bu bərabərliklərin hamısı təqribi bərabərlikdir. Və sonuncu 1769 metr deyir təqribən neçə kilometrdir. Metrdən kilometrə keçmək üçün 1000-ə bölürdük. Yəni biz 1769-u minliklər mərtəbəsinə qədər yuvarlaqlaşdırmalıyıq. Minliklər mərtəbəsində 1 bir dayanır, birdən sonra 7 gəlir. Deməli 1 1 vahid artacaq. Olacaq 2. 2 kilo metrə bərabər olacaq. Təqribən 2 kilometrdir. Niyə 2 kilometr yazdıq? Baxın, bu minliklərə qədər yuvarlaqlaşdıranda təqribən 2000 metr olacaq. 2000 metrdə kilometrə çevirmək üçün 1000-ə bölürük. Bu da bərabər olur 2 kilometrə. 10-cu misal. Birincidə deyir ki, 74974 metr yolun 7də 6 hissəsi təxminən neçə kilometrdir? Əvvəlcə uşaqlar, burada bir dənə yanlışlıq var. Onu deyim, düzəldin. Daha sonra misalımızı həll edək. Burada 74974 yox, 74977 olmalı idi. İndi hesablaya bilərik. Deyir ki, 74977 metr yolun 7-də 6 hissəsi təxminən neçə kilometrdir? Əvvəlcə 74977 ədədinin 7-də 6 hissəsini tapmalıyıq. Yəni bu ədədi 7-yə bölüb 6-ya vurmalıyıq. Gəlin həll edək. 74977 ədədini 7-yə böləndə 10000 711 düşür. Bunu da 6-ya vuranda bərabər olur 60 4266-ya. Bu bərabər oldu, deməli 64266 metr. Yəni 74977 metr yolun 7də 6 hissəsi 64266 metrə bərabərdir. İndi bu təxminən neçə kilometrdir? dedik ki, kilometrə keçmək üçün, yəni təxminən neçə kilometr olduğunu tapmaq üçün biz verilən ədədi minliklərə qədər yuvarlaqlaşdırmalıyıq. Bu hansına aiddir? Metrdən kilometrə keçəndə. Minliklərə qədər yuvarlaqlaşdıraq. Minliklər mərtəbəsində 4 dayanır. 4-dən sonra 2 gəlir. Deməli, 4 dəyişməyəcək. Olacaq 64000 metr. Açıq şəkildə yazıram. İndi 64000 metr də kilometrə keçəndə neçə kilometr olacaq? 1000-ə bölürük 64 kilometr. Təxminən 64 kilometrə bərabərdir. İndi ikincini yazaq. 42 kilometr 726 metr yolun 3/2 hissəsi təxminən neçə kilometrdir? Əvvəlcə 42 kilometr 726 metr yolun 3/2 hissəsini tapmalıyıq. Bunun üçün 42 kilometr 726 metri bölməliyik 3-ə, vurmalıyıq 2-yə. Burada 42 kilometr və 726 metri ayrı-ayrılıqda 3-ə bölə bilərik. Yəni bir də metrə keçib yenidən 3-ə bölüb sonra kilometrə keçməyək. 42 kilometri 3-ə böldükdə 14 kilometr düşür. 726 metri də 3-ə böldükdə 242 metr düşür. İndi bunu vurmalıyıq biz 2-yə. Yəni, Yenə hər ikisini ayrı-ayrılıqda 2-yə vura bilərik. 14-ü 2-yə vurduqda 28 edir, 28 kilometr. 242-ni də 2-yə vurduqda 484 metr edir. İndi tapmalıyıq ki, bu təxminən neçə kilometrdir? 28 kilometr 484 metr 28 kilometrlə 29 kilometr arasında yerləşir. Bəs bu 28 kilometr 484 metr hansına daha yaxındır? 28 kilometrə daha yaxındır. Deməli bu təqribən 28 kilometrə bərabərdir. Bütüncü 876 santimetr ipin 4/3 hissəsi təxminən neçə desimetrdir? Əvvəlcə 876 santimetrinin 4/3 hissəsini tapaq. Bunun üçün 876 santimetri bölməliyik 4-ə, vurmalıyıq 3-ə. 876-nı 4-ə böləndə 219 düşər. 219-u da 3-ə vurduqda isə 657 santimetr edər. İndi 657 santimetr təxminən neçə desimetrdir onu tapaq. 1 desimetr 10 santimetrə bərabərdir. Yəni desimetrdən santimetrə keçəndə 10-a vururuq. Bəlkəsinə santimetrdən desimetrə keçəndə isə 10-a böləcəyik. Deməli biz 657-ni onluqlara qədər yuvarlaqlaşdırmalıyıq. Onluqlar mərtəbəsində 5 beş dayanır. 5-dən sonra 7 gəlir. Deməli 5 bir vahid artacaq. Olacaq 660 santimetr. İndi desimetrə keçmək üçün isə ona bölürük. Bu da bərabər olur 66 desimetrə. Təqribən 66 desimetrə bərabərdir. Və sonuncu 875 desimetr məftilin 5də 4 hissəsi təxminən neçə metrdir? Əvvəlcə 875-in 5də 4 hissəsini tapaq. Yəni 875 desimetri bölürük 5-ə, vururuq 4-ə. 875-i 5-ə böləndə 175 düşür. 175-i 4-ə vuranda isə bərabər olur 700. -ə. 700 desimetr. İndi 700 desimetr neçə metrə bərabərdir? Desimetrdən metrə keçmək üçün 100-ə bölməliyik. Deməli 700-i 100-ə böləndə 7 düşür. 7 metr. Yəni bu təqribi deyil, dəqiq bərabərlikdən göstəririk ki, 700 desimetr 7 metrə bərabərdir. 11-ci misal. Aysel 1-ci saata 4375 metr, 2-ci saata 5043 metr, 3-cü saata isə 4612 metr yol getdi. Aysel 3 saata təxminən neçə kilometr yol getdi? Əvvəlcə gəlin görək neçə metr yol gedib. Yəni dəqiiqini tapaq. Bunun üçün 1-ci saatda, 2-ci saata, 3-cü saata getdiyi yolları topluyuruq. 4375 metr + 5043 metr və üzərinə gəlirik 4612 metr. Bunları toplasaq bərabər olacaq 14030 metr. Deməli, cəmi 14030 metr yol gedib. Bəs bu təxminən neçə kilometrə bərabərdir? Metrdən kilometrə keçəndə nə deyirik ki, 1000-ə bölürük. Yəni biz bunu minliklərə qədər yuvarlaqlaşdırmalıyıq. Minliklər mərtəbəsində 4 dayanır. 4-dən sonra 0 gəlir. Deməli 4 dəyişməyəcək. Yəni bu təqribən bərabərdir 14000 metr. Bunu da kilometrə keçəndə bərabər olacaq. 1000-ə bölsək 14 kilometrə. Deməli, ISL 3 saata təxminən 14 kilometr yol gedib. İkinci misal. Bir top parçadan əvvəl 7 metr 52 santimetr, sonra isə bundan 2 metr 40 santimetr çox parça kəsdilər. Topdan təxminən neçə metr parça kəsdilər? Deməli, əvvəlcə, yəni birinci dəfə topdan 7 metr 52 santimetr parça kəsblər. Gəlin görək bu neçə santimetrə bərabərdir. Bilirik ki 1 metr 100 santimetrə bərabərdir. Onda 7 metr bərabər olacaq 700 santimetrə. 700 santimetrin üzərinə də 52 santimetr gəlsək bərabər olacaq 752 santimetrə. Deməli Topdan əvvəlcə 752 santimetr parça kəsiblər. Sonra isə deyir ki, bundan 2 metr 40 santimetr çox parça kəsdilər. Yəni birinci dəfə bu qədər kəsiblər, ikinci dəfə isə bundan 2 metr 40 santimetr çox parça kəsiblər. Onda ikinci dəfə olacaq 752 santimetr, üstünə gələcək 2 metr 40 santimetr. 1 metr 40 santimetri də santimetrə çevirək. 752 santimetr. Üzərinə də gələcək 2 metr 40 santimetri. Santimetrə keçsək bərabər olacaq 240 santimetr. Bunları da topluyuruq, bərabər olur 992 santimetr. İndi bizdən soruşur ki, toptan təxminən neçə metr parça kəsdilər? Birinci dəfə bu qədər kəsdilər, ikinci dəfə də bu qədər kəsdilər. Cəmi nə qədər parça kəsiblər? Bunları topluyuruq. 752 sm. Üstünə gəlirik 992 sm. Bu da bərabərdir. Toplasaq eləyəcək 1744 sm. Deməli, cəmi 1744 sm parça kəsiblər. İndi bu təxminən neçə metrə bərabərdir? Onu tapaq santimetrdən metrə keçmək üçün 100-ə bölməliyik. Deməli biz 1744-ü yüzlüklərə qədər yuvarlaqlaşdırmalıyıq. Yüzlüklər mərtəbəsində 7 dayanır. 7-dən sonra 4 gəlir. Deməli 7 dəyişməyəcək. Bu təqribən bərabər olacaq 1700 santimetrə. 1700 santimetri də metrə çevirmək üçün 100-ə bölürük. Bu da bərabərdir 17 metr. Demə, təxminən 17 metr parça kəsdilər. 13-cü misal. Bir top məftildən əvvəl 17 metr 45 santimetr, sonra isə bundan 3 metr 57 santimetr az məftəl kəsdilər. Topdan təxminən neçə metr məftəl kəsdilər? Deməli, əvvəlcə, yəni birinci dəfə topdan 17 metr 45 santimetr məftəl kəsdilər. Bunu gəlin çevirək santimetrə. 1 metrimiz 100 santimetrdir. Onda 17 metrimiz 1700 santimetrə bərabər olacaq. Üzərinə də 45 gəlsək, bərabər olacaq 1745 santimetr. Deməli, birinci dəfə 1745 santimetr məftəl kəsiblər. İkinci dəfə isə deyir, bundan 3 metr 57 santimetr az məftəl kəsiblər. Yəni birinci dəfədəkindən 1745 santimetrdən çıxmalıyıq 3 metr 57 santimetri. Çünki 3 metr 57 santimetr azdır. İndi 3 metr 57 santimetri də metrə çevirək. 1745 santimetr çıxılsın. Bunu da çevirsək olacaq 357 santimetr. 3 metrimiz 300 santimetrdir. Üzərinə də 57 santimetr gələndə 357 santimetrə bərabər olur. Bu da bərabərdir 1745-dən 357 çıxanda qalacaq 1388 santimetr. Deməli ikinci dəfədə 1388 santimetr məftül kəsilib. İndi cəmi nə qədər məftül kəsilmiş olur? 1-ci dəfə 1700 45 sm. İkinci dəfədə bununla topluyuruq 1388 sm. Bunları da toplayanda bərabər olacaq 3133 sm. Deməli, toptan cəmi 3133 sm məftil kəsiblər. Bizdən soruşur ki, toptan təxminən neçə metr məftil kəsdilər? Yəni indi bu təxminən neçə metrə bərabərdir, onu tapmalıyıq. Santimetrdən metrə keçmək üçün 100-ə bölürük. Yəni biz 3133-ü 100-lüklərə qədər yuvarlaqlaşdırmalıyıq. 100-lüklər mərtəbəsinə 1 bir dayanır, 1-dən sonra 3 gəlir. Deməli 1 dəyişməyəcək. Bu təxminən bərabərdir 3100 santimetr. İndi metrə keçmək üçün isə 100-ə bölürük. 100-ə də böləndə 31 edir, 31 metr. Deməli təxminən 31 metr məftil kəsiblər 14-ci misal bir köynəyə 3 metr 42 santimetr parça işlənir 8 belə köynəyə təxminən neçə metr parça işlənər bir köynəyə 3 metr 42 santimetr parça işlənir gəlin bunu əvvəlcə santimetrə çevirək 1 metrimiz bilirik ki 100 santimetrdir onda 3 metrimiz bərabər olacaq 300 santimetr Üzərinə də 42 santimetr gəlir, bərabər olacaq 342 santimetr. Deməli bir köynəyə 342 santimetr parça işlənir. Onda 8 köynəyə neçə metr parça işlənər? 1 metrə 342 işlənirsə, 8 metrə 342 vurulsa 8 metr parça işlənəcək. 342-ni də 8-ə vursaq bərabər olacaq 2736 sm. Deməli 8 köynəyə 2736 sm parça işlənir. Bizdən soruşur ki, 8 belə köynəyə təxminən neçə metr parça işlənir? İndi 2736 sm təxminən neçə metrdir onu tapaq. Bunun üçün 2736-nı yüzlüklərə qədər yuvarlaqlaşdırmalıyıq. Yüzlüklər mərtəbəsinə 7 dayanır. 7-dən sonra 3 gəlir. Deməli 7 dəyişməyəcək. Bu təqribən bərabərdir 2700 santimetrə. Bunu da metrə çevirsək bərabər olacaq 2700-ü 100-ə bölürük, 27 metr. Təqribən 27 metr parça işlənər. 15-ci misal. Düzbucaqlı şəkildə olan bağın perimetri 222 metrdir. Bağının eni 31 metr 48 santimetr olarsa, uzunluğu təxminən neçə metrdir? Bir dənə bağdır. Bu bağ düzbucaqlı şəkildədir. Deyək ki, bağın perimetri 222 metrdir. Perimetrinə deməkdir 4 tərəfin uzunluğunun cəmi. Sonra bizə deyir ki, bağın eni 31 metr 48 santimetrdir. En baxın bunlardır. Yəni bura 31 1,48 sm-dirsə, bura da 31 m 48 sm-dir. Yazırıq 31 m 48 sm. 31 m 48 sm. İndi bizdən uzunluğunu soruşur. Uzunluğu tapmaq üçün əvvəlcə perimetrdən baxın, bu enin cəmini çıxmaq lazımdır. 2 dənə en var, bunların cəmini çıxmaq lazımdır. Amma gəlin bunları hamısını eyni vahidə gətirək. İndi burada 222 metrdir, burada da 31 metr 48 santimetrdir. Hamsını santimetrə gətirək. 222 metr bərabər olacaq. Metri santimetrə çevirmək üçün 100-ə vurmaq lazımdır. Bərabərdir 22200 santimetr. Deməli, perimeter 22200 santimetrdir. İndi enlərin cəmini tapaq. En yazaq. 31 metr 48 santimetr + 31 metr 48 santimetr. Bunları da santimetrə çevirsək 31 metri santimetrə çevirəndə 3100 santimetr olacaq. Üzərinə də 48 gələndə 3148 santimetr. + 3148 santimetr. Bunları da toplasaq eləyəcəyik. 6296 sm. İndi bu perimetrdən bunu çıxırıq. Yəni 22200-dən çıxırıq 6296-nı. 22200-dən 6296, 22200 6296 çıxsaq bərabər olacaq 15904 sm. Deməli, uzunluqların cəmi, 2 dənə burda uzunluq var. Uzunluqların cəmi 15904 sm-ə bərabərdir. İndi 2 dənə uzunluğun cəmi buna bərabərdirsə, 1 dənəsini tapmaq üçün nə edirik? 15904-ü bölürük 2-yə. Görək, 1 dənə uzunluq neçəyə bərabərdir? 15904-ü bölsək 2-yə, 15-in içərisində 2 7 dəfədir. Burada qaldı 1. 19-un içərisində 2 9 dəfədir. Burada yenə bir qaldı. Onun içərisində 2 beş dəfədir. 4-ün içərisində 2, 2 dəfədir. 7952 sm. Deməli, bir dənə uzunluq 7952 sm-ə bərabərdir. İndi bizdən soruşur ki, uzunluğu təxminən neçə metrdə? Yəni bu təxminən neçə metrə bərabər olduğunu tapmalıyıq. Bunun üçün isə biz bunu yüzlüklərə qədər yuvarlaqlaşdıracağıq. Yüzlüklər mərtəbəsində 9 dayanır, 9-dan sonra 5 gəlir. Deməli 9 1 vahid artacaq. Olacaq 10. Yəni 0 yazırıq, 1 yadda. Burda yadda saxladığımız 1-i 7-nin üzərinə gəlirik, olur 8. 5-dən 2 isə 0-a çevrilir. Yəni 8000 sm. Təqribən 8000 sm-ə bərabərdir. İndi bunu da metrə çevirmək üçün 100-ə bölməliyik. 100-ə də böləndə 80 düşür. 80 metr. Deməli, uzunluq təxminən 80 metrə bərabərdir. Bu da oldu səhifə 83-ün izahı.